Azərbaycana İran və Gürcüstan sərhədindən gələnlərin adətən bir şikayəti var. Ölkəyə banan, xurma, yağ, çay, düyü və digər məhsulların keçirilməsinə icazə verilmir. Bu qaydanın rəsmi açıqlaması olmasa da, bu vəziyyətin insardan qaynaqlandığını söyləyənlər çoxdur. Gətirməyə bir paçka xurma lazım, onu da qoymurlar gətirməyə. Bizinkilər qoymuyor, onlar dillənmir. Xurma qoymuyor, toq deyək aparma, ondan sonra düyü aparma. Bu nə üçün gedirəm mən oraya ki? İran İslam Respublikasında 1 manat olduğu halda bugün Azərbaycan bazarlarında qarışqa dərmanın qiyməti 2 manat 50 qəpiydir. Bundan əlavə kişmiş gətirirlər İrandan. İranda kişmişin bir paçkası, bir yeşiyi 10 manat olduğu halda Azərbaycan bazarlarında qiymət 20 manatdır. Təbii ki, bunların da əsas səbəbi, yenə də deyirəm, inhisarçılıq monopoliyadır. Bütün şikayətlərə gömürü işçilərindən bircə cavab eşidilir. Olmaz. Özvə dair, evə dair nə lazımdır, 5-6 kilo alırsan, gəlirsən, burada bizim gömrükdə bizi incidirlər, çox incidirlər. Alırsan bu şeyi almamalısan, gəl terminala vur, nə bilim qaytar, nə bilim nə elə. İranlı bizə hörmət eləyir, amma bizimkilər bizə hörmət eləmir. Hansı malları qoymurlar bu tərəfə, Azərbaycan tərəfinə? Misal üçün, əsas orada qoymurlar, deyə toq gətirmə. Kikmik gətirmə, xurma gətirmə. Amma paytaxt Bakıda İran mağazaları, İran məhsulları heç də az deyil. Bəs sakinlərə gömrükdən tutalım xurma ya da düyü, çay, yağ gətirilməsinə icazə verilmirsə, bu mağazalarda satılan məhsullar ölkəyə necə gətirilir? Satıcıların çoxu kameraya danışmaq istəməsələr də bildirdilər ki, bu məhsulları ölkəyə gətirməyə ancaq bir nəfərin icazəsi var və bütün satıcılar da həmin bir nəfərdən məhsul alır. Elə həmin bir nəfər də qiymətləri müəyyənləşdirir. Tutalım, İranda 5 manat olan məhsulu Bakıda 15 manata satırlar. İnsanların salmaqdan başqa çarələri qalmır, çünki bu məhsul ancaq həmin görünməz təkəldə cəmləşib. Bax, bunları bəs siz hardan alırsınız? Bunları biz burdan alırıq, mafiyadan alırıq. Burada Azərbaycanlı gətirir, biz ondan alırıq. Özümüz gətirənməliyik. Bəs onlar necə keçirəcəyiniz? Onlar qanunu yollan, onlar dövlət səviyyəsində hirrə ilə vururlar, gətirir. 20 ildir İrandan Azərbaycana mal gətirib alver eləyən əslən Azərbaycanlı İran vətəndaşı qismən də olsa tək əldin sirrini açmağa razılıq verir. Mən elə 10 ildir ki, İrana gəlmişəm. Bəziləri xurma, kişmiş belə idi. Amma sonra indi çox mallarda elə olubdur. Hansılar? Məsələn, quru meyvələr. Quru meyvələrdir biz gətirə bilməliyik. Məsələn, nə deyim, belə... Besəmər malları özümüz gətirdik ki, biri bir karokka, iki karokka satışı burada azdır. Onlar əhəmiyyət vermirlər. O şey ki, satışı, məsələ, su indi, su gətirdik. 10 ildir vata suyu gətirirəm. Burada az-maz satılırdı. Gündə 5 dənə, 3 dənə indi tanınıb. 2 ildir ki, çox Azərbaycan tanıyıb, çox alırlar. Ərdəbilin yaxşı suyudur. İndi onu ayrı adam gətirdi, bir adam gətir, qoymurlar biz gətiririk. Bunun adı inhisardır. İstər yerli, istərsə beynəlxalq mütəxəssislər, istər hökumət, istərsə müxalifət. Bir sözlə, hər kəs korrupsiya və inhisarlaşmanı Azərbaycan iqtisadiyyatına ən böyük zərbə sayır. İran icazə verən malı mən niyə vurub gətirə bilməyim ki, burada ucuz satım müştərim də çox olsun, xalqa da ucuz başa gəlsən, oruçluqdur gəlir mənə danlayırlar. Ay, müsəlman qardaş, bunları biraz ucuz sat da deyirəm, ay, bacı, mənlik burada nə var ki, bunu gətirən ayrı adamdır. Bağlan Qrup. Azərbaycanda London taksilərinin, Transgate avtobuslarının, Bank of Azərbaycanın və futbol klubunun sahibi, müxtəlif yol layihələrinin icraçısı, eləcə də neft hasilatının pay bölgüsü ilə bağlı sazişlərin və digər tender və layihələrin qalibidir. Şirkətlər qrupunun sahibi Hafiz Məmmədov Qafqaz Info AS saytına müsahibə verib. O müsahibəsində Nəqliyyat Naziri Ziya Məmmədovu özünə ata saydığını və nə az nə çox 41 şirkət olduğunu bildirir. 41 şirkət Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun biznes imperiyasına daxil olduğu iddia edilən 235 şirkətin yanında o qədər də çox görünmür. Son rəqəm Kontakt AS saytında əksini tapıb və Nazirlik saytın araşdırmasında yer alan siyahı barədə hər hansı açıqlama verməyib. Otel, fabrik və zavodların da yer aldığı bu siyahını sosial şəbəkələrdə paylaşanlar həmin məlumatdan o qədər də təəccübləndiklərini yazmayıblar.
Böyükdən kiçiyə az qala hər kəsə hansı məmurun hansı sahəyə nəzarət etdiyi su kimi aydındır. Amma sual yaranır. Bu hər kəsə aydındırsa, niyə aidiyyatı qurumlar bununla mübarizə aparmır? Başqa bir nümunədən danışaq. Paytaxtın ən gözəl güşələrindən birində göyə ucalan alov güllələri, Heydər Əliyev mərkəzi, Şahda turizm kompleksi, lüks villalar, xörək duzundan tutmuş yağ istehsalına dək qida sənayesinin müxtəlif sahələrində inhisarçı mövqe, tikintidən başlayıb əskər yeməyinə dək müxtəlif xidmətlər üçün çox milyonluq dövlət sifarişləri. Bunların hamısı bir şirkətin, Azersun Holding'in Azərbaycanda uğur hekayətidir. Beynəlxalq araşdırmaçı jurnalistlər konsorsiumunun hazırladığı tədqiqatın Azərbaycanla bağlı bölümü belə başlayır. Burada göstərilir ki, Azersun Holding'in uğur hekayəti öz arxasında həm də böyük bir korrupsiya tarixçəsini gizlədir. Araşdırmada məlum olub ki, Virgin adalarında yaradılan bu şirkətin arxasından Azərbaycan prezidenti və onun övladlarının, eləcə də birinci xanımın adları keçir. Bəs ölkədə hər hansı sahə inhisara necə alınır? Bu sualın cavabı təxminən 2 il öncə baş verən və hələ də aktuallığını qoruyan bir məsələdədir. Bir də iki traylərlə gəliblər, malları yükləyib apardılar. Heç zorakılıq yolu ilə. Heç bir şey edə bilmədik. 2012-ci ilin yayında Bakı və ətraf qəsəbələrdəki dəmir emalı sexlərinə kimliyini açıqlamayan idmançı görkəmli şəxslər daxil olub. Zorla sexlərin bağlanmasını tələb ediblər. Onlar tələbi yerdən yetirməyən sex rəhbərlərinin gözü önündəcə xam mal və avadanlığı daşıyıb aparıblar. Sex rəhbərlərinin polisə və digər uyğun qurumlara da müraciətləri nəticə verməyib. 16 iyul Əhməd Ataxan Dəmir Sənaye Türk Azərbaycan müəssisəsi, armatur istehsalçısı. 3 avqust Şəhriyar 99 MMC, dəmir küncülük istehsalçısı. 7 avqust Rank MMC, dəmir məftil istehsalçısı. Hüquq mühafizə qurumları bu olayın qarşısında aciz qalıb, məsələ araşdırılmayıb və bir ilin içində 26 sex qapadılıb. Beləcə, paytaxtda dəmir istehsalı tək şirkətin, Baku Steel Company-nin nəzarətinə keçib. Baku Steel Company-nin rəsmi internet səhifəsində yazılır ki, son 2 ildə yeni istehsal sahələrinin yaradılmasına və yenidən qurma işlərinə 45 milyon dollar investisiya qoyulub və illik istehsal gücü 770 min tona çatdırılıb. Gələcəkdə daha 30 milyon dollar yatırım qoymaqla istehsalın həcmini 1 milyon 100 min tona çatdırmaq nəzərdə tutulur. Ziyan çəkənlər Baku Steel-in bu uğurunu qol gücünə, hüquqi dövlət olan Azərbaycanda kiçik sexləri zorla qapadıb bazara nəzarəti ələ almaqda görürlər. Prezidentin adını çəkirlər, Ramiz Mehdiyevin adını çəkirlər, Daxili İşlər Nazirinin adını çəkirlər, hamısının adını çəkirlər. Dövlət bizik. Dövlət bizik. Gəlib deyim, mən ağayım, işlətmək, qolcum var işlətmək. Deyək, gəlib zavodu dağıdıb, çıxacaq oraya. Qanunla hökumət rəsmlərinin və məmurların biznes fəaliyyəti qadağandır. Bir məmurun biznesi olarsa, qərar qəbulunda öz marağını üstün tutacaq. Bununla da maraqlar toqquşacaq. Azərbaycan parlamenti maraqların toqquşması, korrupsiya şahidlərinin qorunması və dövlət qulluğundan kənar digər hüquqi vəzifəyə görə cəza tətbiqi barədə qanunları qəbul eləməyib. Şəffaflıq Azərbaycan təşkilatının parlamentin vəziyyətini araşdıran ilkin hesabatında deyilir ki, ölkədə azad sahibkarlıq mühiti yaratmağa kömək eləyən qanunlar əvəzinə əksinə, bəzi məhdudlaşdırıcı qanunlar tətbiq olunur. Bəzi millət vəkilləri bizneslə məşğuldurlar. Deputat toxunulmazlığından yararlanıb öz bizneslərini qoruyur və inkişaf etdirirlər. Qanuna zidd olaraq bir çoxları icraçı da hakimiyyətdə təmsil olunur. Bu da maraq münaqişəsi törədir. Parlament biznes dairələrinin təzqi ilə 2012-ci ilin iyununda biznes sektoru üzərində gizlilik pərdəsi çəkərək informasiya əldə etmək hüququnu əhəmiyyətli dərəcədə məhdudlaşdıran dəyişikliklər qəbulləyib. İnhisar bazara nəzarətin bir nəfərin əlində cəmləşməsidir. Aydın olsun deyə bir nümunə. Tutalım, bazarda 5 müstəqil dəmir istehsalçısı var. Bu zaman daha çox məhsul sata bilmək üçün onlar arasında rəqabət olacaq. Alıcını cəlb etməyin yollarından biri də daha keyfiyyətli məhsul istehsal etmək və rəqib şirkətdən daha ucuz sata bilməkdir. Rəqabət mühiti olmayanda isə bunlar keçir arxa plana.